bizim verilişin qonağı Elşad Baratın hekayələrindən ibarət Bumerang adlı kitabı nəşr olunub. Çox maraqlı mətindir, çox maraqlı hadisələrdir. Və bugünkü oxucu üçün kifayət qədər informasiyasını zənginləşdirə biləcəyi insan taliləri var. Əslində bu, bunun içərisindən bəlkə də bizim bəzi yazıçılar bir 5 dənə roman çıxardardılar. Amma Elşad biraz tənbəllik edib və elə hekayə formasını təqdim edib. Kifayət qədər uğurludur, dili çox sadədir. Hesab eləm, hətta Azərbaycan dilində yaxşı danışmaq istəyənlər üçün də bu bir vəsaitdir. Çünki dil baxımından o qədər sadə, o qədər axıcıdır ki, məsləhət görürəm. Kitabın elə də qiyməti baha deyil, Qanun Nəşirlər Evi tərəfindən çap olunub və mağazalarda satılır. Elşad Baratın özünə də müraciət edə bilərsiniz. Alın, oxuyun və bilin ki, Elşad Barat bu dünyada nə istəyir. Həmişə belə işlərdə tanıdığınız Elşad Baratın dünyasını ilə tanış olun.